Bir atanın 7 oğlu vardı. Hamı onların mehribanlığına həsəd aparardı. Aylar dolandı, illər keçdi. Ev-eşik sahibi olan qardaşların arasında soyuqluq yarandı. Ataları lap qocalıb əldən düşmüşdü. Oğlanları onun yanına gələndə güzaranlarından şikayətlənirdilər. Ata gördü ki, belə getsə onların halı heç yaxşı olmayacaq. Odur ki, hamısını başına yığıb dedi, sabah mənim yanıma gələrsiz, hərənizdə bir nar çubuğu gətirərsiz. Razılıqla ayrılan qardaşlar nar çubuğu ilə atanın yanına qayıtdılar. Ata getdi nar çubuğunu əlinə alıb dəstələdi. Belindən bir iplə bağlayıb oğlanlarına verdi. Gücünüzü sınayın görüm, çubuqları hansını sındıracaqsınız. Qardaşlar çox çalışdılar, çubuqları sındıra bilmədilər. Belə olanda dəstəni açan ata çubuqları tək-tək oğlanlarına verdi. Qardaşlar çubuqları əllərinə alan kimi ikiyə qatladılar və atalarından soruşdular. Ay ata, bu çubuqları sındırmaqda məqsədin nədir? Ata üzünü onlara tutub belə cavab verdi. Bu çubuqlar siz 7 qardaşsınız. Nə qədər ki bir yerdəsiz, düşmənlərin sizə gücü çatmayacaq. Atalarının məsləhətinə qulaq asan qardaşlar günlərini şad və firavan yaşadılar. Anladılar ki, güc birlikdədir.